Salam, hər vaxtınız xeyir uşaqlar. Bugünkü videoda biz ə, dimli, Dim Desktop 2023 inqenstilə üzrə modal feillərlə bağlı sualların izahını təqdim edəcəyəm. Qeyd etdim ki, bu video 4 hissədən ibarət olacaq. İlk 50 suala baxaq. Deməli, birinci sualla başlayırıq. Birinci sualda bizdə ə baxırıq ki, qrammatik qayda olaraq nöqtələrdən sonra to gəlməyib. Deməli, altdan istifadə də bilmərik. Amma digər modal fellərdən sonra to zətn tələb olunmur. Buna görə A, B, C və yerəsində hələ ki problem yoxdur. Amma baxırıq ki, cümləmizdə mürəkkəb cümlə var və because-dan ayrılıbdır. Ona görə də iki cümlədən ibarət olduğu üçün biz baxırıq ki, digər cümləmiz is indiki zamanda istifadə olunubdur. Deməli biz artıq could-dan da istifadə edə bilərik, çünki could can-in keçmiş zaman formasıdır. Və artıq qalırıq AB arasında. Normalda 2-inkar 1 təsdiq, onu təsdiqi seçirsiniz, 2 təsdiq 1 inkar, onu inkarı seçirsiniz. Amma yenə də ə, bu tipli testlərdə çalışırıq, tərcümədə yer verək. Ə, mən işimi vaxtında qurtarmalı qurtarmalıyam, çünki bu mənim üçün çox vacib. Deməli qurtarmalıyam, must olmalı idi qutarmamalıyam və ya tut ki qutura bilmərəm yanlış olardı. Sonrakiyə baxıq, yenə bir kauz var. Bu zaman it fordan istifadə olunubdur. Grammatik cəhətdən baxıb ki, able to-su yoxdur. Today, haven't to dey have to hasn't to day modal fel yoxdur didn't have to doesn't have to və don't have to var baxırq yenə can could couldn't qalıbdır zamanımız keçmişdə olduğuna görə əslində can də verə bilərik və artıq biz tərcüməyə baxırıq deməli çox olduqca çətindir deməli bu insan bu məqaləni məqələ, tərcümə edə bilməyib ona görə də variant olacaq sonra çə baxırsınız Hey, hər yoxdandıqdan sonra todan istifadə olunur. Deməli, məsəl tulu lazımdır. Deməli, have to dey modal fel yoxdur. Should uh, to dey modal fel yoxdur. Won't be able olardı. Bunun bisi yoxdur. C-ni çıxırsız. Will-də bisi yoxdur. A-nı çıxırsız. Qalır will be able to. Deməli, bilmə və şər bilcmək modal felərdə mən demişdim ki, topul testlərin çoxunda b-ni yazmırlar. Siz buna diqqət etməlisiniz. Sonra 4-ə baxırıq. Ə, yenə to yoxdur. Deməli biz to ifadələri çıxırıq. Bir dənə qalır E variantı. Ə, sonra 5-ə baxırıq. Ə, yenə todan istifadə olunubdu. Deməli candan sonra, mastdan sonra, həttən sonra, hadn yox, de görə hasn'tdan sonra və hadn'tdan sonra to işlənməz. Amma həddən sonra to işlənər. Vaxtdaki bu didn't have to formasına da verə bilərdik inkarına görə E variantı qalır. Sonra out-a baxırıq. Yenə burada heç bir todan istifadə olmayıb, amma çünki testlərdə to iləmirəm, ədavəilər var. Şundan sonra to gəlmir. Haven today modal fel yoxdur. E bundan sonra to gəlməlidir. Verməy fonqa qalıb cavab variantı. 7-ci sual ilə davam edirik. Out-dan sonra to gəlir, amma nöqtədən sonra to verməyib. Deməli yenə çıxdıq. Able-dan sonra to gələr, D-nə çıxdıq. Sonra gəlin qalaraq şud mask şud arasında və görürük ki, uşaqlar iki təsdiq, bir inkar varsa biz artıq avtomatik inkarı seçirik, amma yenə də tərcümə etməliyik. Balacalar, deməli, balacaların ağıllı telefonlardan uzun müddət gərək istifadə etməsinlər, çünki çox zərərlidir. Ona görə burada olacaq cihazları istifadə etməməlidir. Buna 8-ə baxırıq, yenə nöqtələrdən sürəç bütmən istifadə olmayıb və baxıram ki, eh be bundan sonra to gəlməli. 2-ni çıxırsız. Have-dən sonra to gəlməli. 4-ə çıxırsız. Hadn to do modon fel yoxdur. Didn't have to var. Qalır ona görə B ilə 3 və 8-ci sualda B variantı. Sonra 9-a baxırıq ki, children to var. Nidən sonra to gəlməz? Chu-dan sonra to gəlməz. Meydan çuru to gəlməz. Masdan sonra gəlməz. Ona görə qalır D variantı. 9-a D variantıdır. Sonra 10-cu sualla davam edirik. Baxırıq. To işlənib. Haven't to olmaz didn't olmaz, will-in b-si yoxdur, won't-un b-si yoxdur, qalır will have to D variantı. Sonra 11-ci sualda yenə nöqtələrdən sözüdan istifadə olunmaya, buna görə out olmaz, altınt olmaz, don't have olması düzüsü yoxdur. Sonra haven't to demodelfil yoxduruna görə A variantı qalır. Fankə 12 baxırıq. 12-ci sualda ə, deməli bu isə də nöqtələrdən sonra, nöqtələrdən sonra tudan istifadə olunmayır. Buna görə don't have olmaz, out olmaz, won't have olmaz. Qalıram ki, n ilə 4 arasında 12-a variant olur. Sonra onca baxırıq, 13-cü sualda ə, yenə nöqtələrdən sonra tudan istifadə olunur. Out olmaz, outn't olmaz. Hasn't today modal fel yoxdur və təsir. Burada bir təsdiq, bir inkar var və tərcümə etməlisiz. Hər kəsin enim Ə, təhsil imkanları gələcəyin yəni təhsil imkanları olsun ona görə tərcümə məcbur qalır. 14-cu suala baxaq ki, here nöqtədən sonradan istifadə olmayıb out olmaz. Have to deyə modal verilmiş yoxdur. Diddən sonra tutulubsa demək bu əsas fel mövqeyində baxılıbdı amma baxırsınız ki, sual və inkarı özü ilə düzəlib. Need modal fel olarsa uşaqlar burada çünki duty modal fel seçəndir. Deməli sualın karyı özü ilə əmsəlirsə, növdən sonra deməli tur işlənməməlidir. Altın da tursu yoxdur deyə qalır və 14 14-də B variantı. Sonra 15-ə baxırsınız. Yenə nöqtələrdən but find. Nöqtələrdən sonra heç bir tutdan istifadə olunur outunt auto maaz həmin artıq yoxdur. İndi təsdiqinə və imkanına baxmalısınız. Mən gərək mən işimi dəyişmək istərdim, lakin ESLing var artıq uşaqlar. Tərcüməyə çox ehtiyac yoxdur. Daha yaxşısını tapa bilmədim. Yəni ESLing onun cümlədə inkarlıq olmalıdır. Bunun əvəli ki, biz neqativ promptlar bölməsinə keçmişik ki, yəni ESLing, hər hansı volontəmlə inkar cümlədə işlənməlidir. Sonra 16-cı su ilə davam edirik. Hasn't to hadn't to demodal feili yoxdur. Nöqtələrdən sonra to işlənmibdi, out olmaz. Amma needn't ilə to ilə sonra işlənməs, qalır bir dənə D variantı. Sonra 17-yə baxırsız. Yenə nöqtələrdən sonra to işlənməyib, out olmaz. Haven't to demodal feili yoxdur. Altından sonra to gələrdi. Doesn't have to we ilə don't have tolar aşağılar. We-dən sonra does gəlmir. He-də, she-də və it-də does işlənməyə görə maskalır. Sonra 18-ə baxırıq. Don't have to ilə olardı, ought to olardı, have to dey modal feil yoxdur, will be able to vardı. Ona görə qalır D variantı. Sonra 19-da haven't to get dey. After to olmalıdır, get dey. E bundan sonra to olmalıdır, verilmiyib deyə C variantı qalır. 20-yə baxırıq. Deməli nöqtələrdən sonra birdən istifadə olunub. Ought to su yoxdur, able to su yoxdur, ought yoxdur, have to dey modal feilimiz yoxdur, qalır C variantı. Sonra outun tosu yoxdur, have tosu. Sonra cut ilə işlənmir. To be able to düzdür. Hətta ondan sonra to gəlmədi. Verməyə qala bilən C variantı. 22-ni davam edirik. Able-dan sonra to işlənir. Haven't to dey modal fel yoxdur. Masdan sonra qalır. Out-dan sonra to işlənir. Able-dan sonra to işlənir, qalır burada B variantı. Sonra able to su -si yoxdur, autumn tosu -si yoxdur, able yenə tosu -si yoxdur və hadn't to dey modal fel yoxdur. Doesn't have to var dey qalır A variantı. Sonra 24-cü sualda will be able to olar, don't have to olar, haven't dey modal fel yoxdur. Altdan sonra to olar, qalır E variantı. Sonra 25-də şundan sonra to işlənmir. Won't be able to su -si olmalıdır. Yoxdur. Don't have to su -si olmalıdır. Yoxdur. Have to dey modal fel yoxdur. Don't have to var, qalır ona görə C variantı. Sonra 26 Nowdan sonra have until day müdafiə yoxdur, həddən sonra tu işlənər. Eh, needdən sonra tu işlənməz. Zamana baxırıq. I am veribsə qudu verə bilərik. Uzaşmır. Onda deyə qalır 26. Eh, deməli cavab variantı. Sonra 27-yə baxırıq. Eh, deməli able to-su yoxdur. Hadn to day müdafiə yoxdur. Have not də yoxdur. Able to-su yoxdur. Qalır D variantı. Sonra 28 ə neither sure to gəlməz hasn't to olmaz able to-su yoxdur, yenə yəni able to-su yoxdur, qalır has to. 29-da davam edirik, able to-ları yoxdur, doesn't have to-su yoxdur, ought to-su yoxdur, qalır C variantı. Sır 30-cu sualda to yoxdur, sonra, have to deyə modal fel yoxdur, verdən sonra have-dən sonra to işləməli verilməyib, olmaz, don't have to ilə işləməli idi. Masdan sonra to gəlməz ya da masdan sonra to gəlməz, qalır C variantı. Çox xahiş edirəm uşaqlar götürüb bütün variantları çıxarsız birdən nə olardı indi gözən yayınar. Burada həm have to həm tolar. Götürüb hasdan istifadə edərsiz. Birdən sonra həz olmur, have olur. Sonra 31-ə baxırıq. Ondan sonra hərdən sonra to olur. Hərdən sonra to olur getdi. Have to deməyə yoxdur. Masdan sonra to işlənməz. Qalır bir dənə d variantı have to. Sonra 32-ci sualda deməli had to today yoxdur. Bir şey out-dan sonra to have to didn't have-dan to, to işlənməlidir. Be able to will be able tosu yoxdur. Qalır be able to a variantı. 33-ə baxırıq. Able tosu yoxdur. Had to deyə modal fel yoxdur. Out-dan sonra to işlənər will be able to olmalı idi. Was not able to qalır cavab variantı. Sonra 64-ə 34 baxırsınız. 34-də able tosu yoxdur. Altında tosu yoxdur. Və mən baxıram ki, 1 3 4, hə, variantı 1 3-də seçə bilərsiz, bax ki olsa da belə. Amma görsəc verməyə. Həm də bir məntiq çəşinkə. Bir cümldədə biz həm inkar, həm təsdiq modal feldən istifadə edir, bilmərik. Uşaq susuzdur. Əslinə baxırsınız ki, təhsildə iki səhnəsi 1 4 olacaq cavabı çox guman. Yəni 3 4 olmazsa 1 təsdiq, 1 inkar. Amma yenə yəni, də biz tərcüməyə baxırıq ki, uşaq susuzdur, deməli biz ona gərək su verək. Ona görə qalır 1-dən 4 cavab variantı. Sonra 35-də baxırıq ki, Mhm ə həmin tosu yoxdur. Mhm. Mm Must can't could can. Üç inkar bir üç, üç təsdiq bir inkar var içə bir inkardirsə yəqin ki, həm də patolon cümlədəmişə bir təzad olmalıdır. Yəni bir tərəf təsdiq, digər tərəf inkarda kət qalır. Keçəndə yəni tərcüməyə baxın ki, menecer ingilis toxalış danışırdı, ancaq biz bacarmırıq. 36-ya baxırsınız. Aha. Əyb bundan sonra to olar, getdi. Out-dan sonra to, cut-cutun arasında qalır. Deməli, tərcümə edəmsiz. Həm də tərcümədə də başqa. Burada cümlədə <coughs> n-dən istifadə olunub. Deməli, burada inkar olmalıdır. <coughs> o, teatirə davam edirik. Haven't to yoxdur. Will be able to olmalı idi. Out-dan sonra to, yəni e-budan sonra to qalır, A variantı. Sonra 38-ə baxırsınız ki, uh need-dən sonra to işlənməz. Will be able to olar, cut-dan sonra tular. Yəni bu naradan sonra to, to gəlməyə bir dənə qalır D variantı. O sıx da baxırıq must needn can may have to. Heç bir problemimiz yoxdur. Amma yenə yəni, yəni, deyirəm, 4 təsdiq, 1 inkarı varsa ilə avtomatik yerini seçirsiniz. Amma yenə tərcüməliyxis. Hər şey yaxşı. Yəni you need to be ilə sənin narahat olmaq deməyir. Sən narahat olmaq məcburiyyətindəsən, narahat olmamalsan. Deməli nöqtələrdən sonra tuşlanmayıb avtomatik həv çıxırsız, outa çıxırsız. Need to ilə işlənmir. Had to today mədaufel yoxdur. Don't didn't have to var. Qalır a variantı. Sonra can bir hadn't to olmaz, be able to sıxı yoxdur, have to nun didn't have to nin tus yoxdur, ought to su yoxdur, yoxdur. qalana görə biz də avtomatik have to. Həm də zamanımız bozlanıb. Have to seçə bilməzsiniz. Deməli, baxıraq. Yenə to verilib bu səfər. Bunlardan sonra needdan sonra tu işlənməz. Hasn't to modal fel yoxdur has to olar, ought to olar, doesn't have to do olar. Yenə iki təsdiq bir inkar varısı biz avtomatik inkarı seçirik, amma yenə tərcümə edəcəksiniz. Sofiyanın garajı avtomatik qapısı var. Bəylişlə onu onu açmaq üçün maşından asə get out of çıxmalıdı ki, yəni dəyişə o, ə, yəni maşını açmaq üçün maşından çıxa bilərdi, yəni maşını açaraq çıxa bilər. Yəni maşını düşərək onu açmalıdır, onu demək istəyir. Ə, sonra Ə, sonra daməlik 43-də baxırsız ki, uşaqlar, elə nöqtədən sonra tuşlanmıyib. Deməli, 2-ci səhildə uh, must be, must can might have it problemi yoxdur. Bu biri isə baxırıq, be-dən var. Deməli, will be yoxdur, getdi. I am able. Be olmaz, tuşu yoxdur. Can be lar, altın tuşu yoxdur. Haven't dey yoxdur. Qalır avtomatik e variantı. Sonra 44-ə baxırıq. Mhm. Mm any longer inkarlıq var. Deməli, iki inkar, inkarlıq nı varsa inkar olmalıdır, olmasa pozlar kodlar olmaz. Qalıram aynan yarasında able to suffix qalır elə 44-də A bəndi. 45-də to var. Hə, tular getdi. Ay, o getmir. Niyə getsin ki? Üzr istəyirəm, bir dəqiqə. Deməli, baxırıq. To-dan istifadə olunub, digər tərəfdə to var. Biz məxrəc ki, hamsında tuşlara bir daha qudumtu. Yəni birinci tərəfin tuşuna görə qudumda çıxdım. Digərini ki, saxlayıram. Kim tərəfdə tu var? Deməli kənə çıxmalıyam. Yəni Vil B isə -si yoxdur. Quddan sonra tu gəlməz. Qalır, de, var, yəni qalır də B variantı. Həm də uzlaşma var. Sonra 46. Ha-ha, hə, hə, sual cümləsidir uşaqlar. Did you have to olar getdi? Had you to əmr qoyulmaz çünki bizə iki have to demodal felin sual ünkarıd. Did-dan kömək mənasında, yəni did you have to also okay. D cavabı burda 2, 3 y variantdır. 47. Mhm. Mm modal feldir. Sual deməli peydan, yəni nöqtədən sonra feldən əvvəl tutan istifadə olmayıb. Deməli baxırıq. Has to var, can var, must be, don't have to problemiz yoxdur. Deməli baxırsız. Bat var burada amma daz da var. Deməli bura tə inkarda olmalı idi birinci hissə, amma dazla bağlı verməsə, sən avtomatik dazı gördümsə, mən has doesn't have to ni şərhləyirəm gedir. So, 1, 8 8-ə baxırıq yenə didn't verir bu səfər. Burası təsdiq isə burası inkar didn't have to qalacaq, D variantı. Ə, bir dəqiqə. İnkardı. Burası inkarsa, burası təsdiq olmalıdır, üzr olsun. Burası inkarsa, burası təsdiq olmalıdır, B variantı. Sonra 49-da gələn, bu tərəf təsdiqdə, bu tərəf inkar olacaq. Trying to get up. Daha <coughs> fürsəs nöqtələndən sonra tut yox deyə wasn't able to olması. Sonra able-da da artıq olmaz, tut yoxdur. Haven't to demot ol yer yoxdur. Was able to olar, couldn't olar, could olar. İndi baxırıq, 2 təsdiq, 1 inkar. But da varsa artıq inkarı seçirəm gedə, çünki bottom tərəfi təsdiqdə verililib. Deməli bu videonun son testinin izahı 50-dir. O da baxırıq, yəni patdan istifadə olunub. Bu tərəf patın müsbətdirsə, mən artıq bu tərəfi neqativdə verməliyəm. Onda belə çıxır ki, neqativlər çərçivəsində yeni CN alı çıxırsız. Did have to in-un qrupun arasında qalırsız. Və baxırıq ki, uşaqlar deməli onlar artıq çatmadı. Hə, koddan istifadə olub. Bunun inkarını kodla veriblər. Mən avtomatik burada didn't versəydi, hə, mən istifadə edərdim. Ona görə burada kodun verirsiz. Növbəti videoda isə 51-ci səhifədən başlayacağıq.